Aynur xanım, bunlar indirənə qədər Qarabağda yaşayan etnik ermənilərin hüquqları və təhlükəsizliyi haqqında danışırdılar. Yadınızdadırsa, bəyanatlarla çıxış edirdilər, onların hüquqları qorunmalıdır və bu Azərbaycan öhdəlik götürməlidir, o sazişə deməli, daxil olmalıdır həmin maddə. İndi bu qutarıb Ermənistan vətəndaşları ilə bağlı yeni bir deməli, şərt qoyulur ki, onların hüquqları qorunmalıdır. Kim onların hüquqlarını tapdalayır? Onlar 30 il biz hüquqlarımızı tapdalayırdı və 1 milyondan çox oradan qaçqınlarımız var, köçkünlərimiz. Yəni, kimin hüquqları indiyənə qədər pozulub? Azərbaycanlıların, ermənilərin yox və Ermənistan Azərbaycanın hədəfi deyil. Biz Ermənistana qarşı heç bir iddia, ərazi iddiaları irəli sürmürük. Bu, bizə deməli, məxsus olan bir siyasət də deyil. Onların siyasəti digər dövlətlərin deməli, ərazilərə göz dikməkdir. Türkiyənin, Azərbaycanın və s. Və bunu əgər onlar belə bir şərt kimi irəli sürürlərsə, bu tamamilə reallıqdan uzaqdır. Amma eyni zamanda siz o Scholz'un bizim dövlət başımıza zəngi haqqında dediniz. Düzdür, mən razıyam ki, Scholz, mən elə əvvəldə də dedim ki, müəyyən dərəcədə möhtədil bir siyasətçidir. O, deməli, radikalizmə yol vermir, Macron kimi Azərbaycana qarşı çıxış etmir. Düzdür, onun xarici işlər naziri xanım Baerbock BMT-nin təhlükəsi şurasında çıxış edəndə Azərbaycana qarşı bir sıra iddialar irəli sürdü. Deməli, o Fransanın təşəbbüsü ilə deməli, yığılan təhlükəsi şurasında. Amma görünür, orada müəyyən ixtilaflar var. Çünki o müəyyən partiyaların nümayəndələridir Almanya hökumətində və onların hər birinin öz mövqeyi var. Bizi təbii ki, Almaniyanın kanslerin mövqeyi daha çox maraqlandırır və qane edir. Bu da şübhəsizdir.